Hər vaxtınız xeyir olsun əziz müəllimlər və şagirdlər. Gəlin bugün sizə Azərbaycanda feodal münasibətlərinin yaranması və inkişaf etməsini deyək. Ümumiyyətlə müəllimlər bir şeyi belə yadınızda saxlayırıq ki, Azərbaycanda feodal münasibətlərinin yaranması 3-cü əsrdə başlamışdır. Deməli, 3-cü əsrdə başlamışdır. Bitişi isə 19-cu əsrə, deməli, təsadüf edir. Və biz belə deyirik ki, Azərbaycanda feodalizm, yəni müəyyən inkişaf dövrləri vardır. 3-cü və 7-ci əsrlər, 7 və 9-cu əsrlər Ərəb xilafəti hakimiyyət dövründə, Sasanların hakimiyyət dövründə və eyni zamanda deməli 9 və 11-ci əsr feodal dağınıqlığa dövründə. Deyirik ki, 3-cü və 7-ci əsrdə, 7 və 9-cu əsrdə, 9 və 11-ci əsrdə. Bunlar, bu hissələr Azərbaycanda feodal münasibətlərin inkişaf dövrü kimi biz bunu qələmə veririk. Ümumiyyətlə belə deyirik müəllimlər. Nədir bəs feodalın özü? Deməli, dövlətə xidmət müqabilində onlara müəyyən şəxslərə torpaqlar verirdilər və həmin torpaqlarında sahibləri feod adlanır və beləliklə burada feodalizm cəmiyyətinin meydana gəlməsini biz görə bilərik. Deməli, bizim Avropa ilə oxşar fərqli cəhətlərimiz vardır. Gəlin görək bunlar nədir? Biz dedik ki, bizdə yaranıbdır feodal münasibətlər 3-cü əsrdən 19-cu əsrə qədər yoldaşdır. Amma Avropada yaranıbdır 5-ci əsrdən, deməli 17-ci əsrin ortalarına qədər. Biz dedik ki, kəndlilər təhkimli idilər, amma yəni kəndlilər, yəni belə deyək də, feodaldan şəxsən asılı deyildilər, yəni təhkimli deyildilər. Amma Avropada təhkimli idilər. Biz dedik ki, feodalların belə deyək də, xüsusi təsərrüfatları yox idi, amma Avropada deməli var idi. Ümumiyyətlə müəllimlər, bunu yəni belə anlamaq lazımdır ki, biz ümumiyyətlə Azərbaycanda ən son nəşri əsasən biz deyirik ki, əvvəl biz deyirdik ki, 224-cü ildə Sasanilər Parfiya dövlətinin varlığına son qoyur və 26-cı ildə öz dövlətini yaradır. İndi deyirik ki, elə Parfiyanın varlığına 226-da son qoyaraq öz dövlətini yaranır. Deməli, biz onda belə nəticəyə gəlirik ki, Sasanilər dövlətinin yaranması 226-cı ildən, deməli 226-dan 651-ə qədər davam eləmişdir. Və əsasını qoymuşdur Ərdəkil Babəkən. Yəni bunları məsələn mən nəyi sizə daha çox demək istəyirəm? Sasanilər dövləti Parfiya dövlətinin aslı olan dövlətlər sistemini ləğv elədi və onları əyalətə çevirərək mərkəzləşdirilmiş dövlət yaratdı. Yadınızda qalsın. Mərkəzləşdirilmiş dövlət. Dövlətin başında Şahanşah dururdu və ölkədə əsas birinci şəxs Şahanşahdan sonra Şahanşah birinci idi, ikinci şəxs Zərdüşt dininin deməli təbliğatçıları olan baş kahini idi. Ölkə vilayətlərə bölünürdü və vilayətləri isə onların Sasanilər öz etdikləri məmurlar idarə edirdi. Yəni buraya qədər qaranlıq qalan elə bilirəm ki, məqam qalmadı sizdə. Belə deyirik yoldaşlarım. Deyirik ki, feodalizm yəni artıq feodalizmin tamamilə qəti formalaşdırdığı bir əsr var. Bu da yəni 5 və 6-cı əsrlərdə bu tam olaraq formalaşma deməli burada baş vermişdir. Ümumiyyətlə belə deyirik müəllimlər. Bunu yəni belə yadda saxlayın, xahiş edirəm. Deyirik ki, Azərbaycan ilk dəfə olaraq birləşdirilibdir Sasanilərin hakimiyyət dövründə. Azərbaycan yenidən birləşdirilib Ərəb xilafəti dövründə. Azərbaycan ilk dəfə olaraq Türk sülaləsi tərəfindən birləşdirilib Sacilərin, yenidən birləşdirilib Salarilərin dövründə, amma yerli Türk dövlət tərəfindən birləşdirilib Səfəvlərin dövründə. Bunu mütləq yadınızda saxlayın. Deyirik ki, Sasanilər burada özlərinə etnik dayaq yaratmaq üçün burada neynirlər? Fars dili əhalini köçürürdülər və öz mövqelərini burada möhkəmləndirmək üçün və türk axınlarının qarşısını almaq üçün burada yəni müəyyən sədlər inşa etdilər. Bunlardan biz Dərbənd sədini 6-cı əsrdə biz bunu götürürük. Amma ən son nəşri əsasında artıq biz deyirik ki, Şabran rayonu Çıraqqalana, daha sonra Beşbarmaq, Şirvan müdafiə divarlarında əsasən biz burada deməli yəni göstərə bilərik ki, ən son nəşri əsasən biz bunu göstərə bilərik. 3-cü əsrdə belə deyirik yoldaşlar, Manni təlimi yaranmışdır. Manni təlimi Sasanilər dövründə geniş yayılmışdır və daha sonra Məzdəklər də bu dindən güclənmişdir, yəni bəhrələnmişdir. Ümumiyyətlə Mannidə yəni vahid bir din
yəni konkret bir neçə din yox, bir vahid bir dinə qarşı idi. Məzdəklər hərəkatı baş verib 481 və 529-cu illərdə və həmin hərəkatda artıq belə deyək də onlar deyirdilər ki, Manidən fərqli olaraq biz mübarizə yolu ilə xeyrin şərzində qələbəsinə inanırıq və daha çox kəndlilər və sənətkarlar arasında geniş yayılmışdır və üsyan 5-ci əsrdə demək olar ki, bütün Atropatenaya yayılmışdır. Belə deyirik müəllimlər. Deyirik ki, Sasani şah 1-ci Qubad ilk əvvəllər öz mərkəzdə hakimiyyətini, yəni irf əyanlardan qorumaq üçün bundan istifadə etdi. Və belə deyək, hətta deyir aclıq zamanı, yəni taxıl anbarlarını əhaliyə payladı. Ancaq yəni yerli feodallar, iri feodallar 1-ci Qubad taxtdan saldı. Bundan sonra artıq 1-ci Qubad axunların köməyi ilə deməli artıq məzdəklərə ehtiyacı qalmadığı üçün onlara qarşı mübarizə apardı və nəticə etibarilə deməli biz deyirik ki, həmin dövrdə deməli məzdəklər hərəkatı yatızdırmışdı. Yəni təxminən bunu belə başa düşdünüz də. Yəni ümumiyyətlə biz Sasanilər dövründə biz əhalini müəyyən hissələrə bölürük. Kahindir, döyüşçüdür, məmurdur, vergi verənlərdir. Əsas təbəqə 3 dənədir. Deməli bunlar hansı təbəqələrdir? Deməli kahinlər, döyüşçülər, vergi verənlər. Əsas bunlar 3 dənə kahin, döyüşçü, məmur əsas təbəqədir yoldaşlar. Amma vergi verənlər digər təbəqədir. Sasanilər dövlətini bu ərazi kimi götürürük. İlk növbə Sasanilər cənub hissəni elə keçirmişdir. Daha sonra şimal hissəni. Ona görə müəllimlər biz deyirik ki, 227-ci ildə Sasanilər tabe edibdir Atropatenanı dövlət olaraq yox, yəni ərazi olaraq. 262-ci ildə isə Albaniya daxil olub, amma müxtəlif illərdə daxil olma və deməli çıxma həmin dövrlərdə deməli olmuşdur. Daha sonra biz deyirik ki, Sasanilər dövründə Azərbaycanda belədir də müəyyən torpaq mülkiyyət formaları vardı. Gəlin bunlar haqqında öyrənək. Deyirik Dastakert və deyirik Xaslak müəllimlər. Dastakert belə deyək, irsən keçirdi. Xaslak isə müvəqqəti keçirdi. Yəni 1-ci Xosrov Əndişavan islahatında deyilirdi ki, torpaq islahatında yəni məhsulla alınırdı torpaq və əkin sahəsinin yəni şəhərə yaxınlığından, uzaqlığından asılı olaraq onun yəni asılı olaraq dəyişirdi. Sasani şahının yəni dövründə, yəni Sasanilər dövründə mövcud olan əsas vergilərimiz xaraq və gezit vergiləridir. Xaraq vergisi torpaq vergisi idi, gezit isə can vergisi deməli göstərilirdi. Xaslak yəni olan deməli torpaq vergisi isə müvəqqəti olaraq verilirdi və Xosrovun dövründə boş qalmış torpaqlar hesabına yaradılmışdır və əsasən yəni burada daha çox Zərdüş kahinlərindən bu torpaqlar deməli daha çox yəni paylanılırdı. Deməli biz dedik Sasani şah 1-ci Xosrovdan məlumat verərkən mən istədim ki sizə Sasani şah 1-ci Xosrovun müəyyən islahatlarından məlumat verin. Deyirik ki inzibati islahatı, deyirik torpaq islahatı keçiribdir, deyirik deməli vergi islahatı və deyirik bunların ümumi nəticəsindən deməli məlumat veririk. Biz deyirik ki müəllimlər torpaq islahatına görə, inzibati islahatına görə baxın 4 dənə canişinlik yaradıldı və bunlardan biri də Azərbaycan kustak idi. Yəni Azərbaycan kustu şimal canişinliyi də aid idi. Albaniya və Atropatena onun arasına daxil edilmişdir. Torpaq islahatında dedik ki, torpaqsız kəndlər hərbi işlərə paylandı. Vergi islahatına əsasən isə burada yəni müəyyən təbəqə vardı. Bunlar hansılardır? Uşaqlar idi, qadınlar idi, qocalar idi, hətta hərbiçilər, kahinlər və məmurlar azad edildi. Ümumi nəticəsində biz deyirik ki, bəli, feodalizm cəmiyyəti inkişaf eləməyə başladı. Müəllimlər, yadınızda belə saxlayın ki, 6-cı əsrdə Sasanilər dövlətində vergi sistemində müəyyən dəyişikliklər baş. Bu nə idi bu dəyişikliklər? Bu dəyişikliklər əslində biz deyirik ki, vergi məhsulun həcminə görə deyil, torpağın sahəsinə görə. Əgər məhsulda təbii xəstəliklər varsa da, həmin məhsulun sahiblərinə müəyyən güzəştlər gedildi və bundan sonra artıq məhsulun bir hissəsi pul vergisi ilə deməli əvəz edilməyə başladı. Ümumiyyətlə biz müəllimlər deyirik ki, Sasanilər dövründən, yəni belə deyirik də, yəni əhalinin müəyyən köçitləri olmuşdur və bu biz 1-ci Kimerski Startav adına bağlı, daha sonra Hun Basil yəni tayfalarıyla, yəni bunu mütləq şəkildə bilirsiniz. Deməli, testə nə düşə bilərsiniz? Deyir ki,
Azərbaycanda Hunların ilk böyük yürüşü 395 və 96-cı illərdə yadınızda qalsın və onların arasında Xəzərlərin də adı çəkilmişdir. Ümumiyyətlə belə deyək də 3-cü əsrdən etibarən isə artıq deməli biz bunlar haqqında deməli məlumat verə bilərik. Yəni təxminən mənə elə gəlir ki, bunlar sizin yadınızda deməli qaldı. Və belə deyirik müəllimlər, 3-cü və 5-ci əsrlərdə Albaniyada Arşaklar sülaləsinin hakimiyyət dövründə bu mərkəzləşdirilmiş feodal dövlət idi. Albaniyada hökmdar ölkənin qanunvericisi, yəni baş həkimi idi və hərbi qüvvələrin də baş komandanı sayılırdı.